müqayisədə götürün, biz hərbi məktəbə götürən kursantların son bir neçə ildə qəbul olunan balın fərqinə baxın. 100 bal fərq var. Nə qədər indi biz? 380 desək, qaldırmış. 250-dən 280 artıq qaldırmış. Yəni bizə indi bizim müasir texnikamız var. Çox müasirdir. Böyük bir problemdir indi, mən açığını sizə deyim, IT işliklər deyirlər onlara. Bizim kiber təhlükəsizlik, bizim müasir, belə deyək, komanda kontrolü sistemlərimiz hamısına ehtiyac var, bax bu IT işliklər. Minlərlə IT işliklər bizə ehtiyac var. Onlar mülküdə, məndən də çox maaş alırlar. Mənim maaşımdan onlar da çox maaş alır. İndi mən gərək bunları oraya cəlb eləyəm. Təbii ki, bunun formasını axtırıb tapaq. Tapırıq da, möhtərəm cənab prezident bu işlə bizə dəstək verir. Yəni, kadr məsələsi çox mühüm məsələdir.